Salam hörmətli həmvətənlər, sizi salamlayıram. Bugünkü verilişimizdə çalışacağım 44 günlük müharibənin İslam dünyasına təsiri və İslam dünyasında qoyduğu iz haqda danışaq. Osmanlı xilafəti, son İslam xilafəti olan Osmanlı xilafəti süquta uğrayandan sonra son 100 ildə son 100 ildə 1921-ci il və 2021-ci il tarixini göstərsək, İslam dünyası bir süqut dövrü, bir tənəzzül dövrü yaşadı. İstər siyasi, istər iqtisadi, istər hərbi baxımdan, müsəlman torpaqları müstəmləkələrə bölündü, müsəlman torpaqları böyük qeyri müsəlman dirjavaları arasında bölgü yapıldı. Çox az müsəlman ölkələri öz bağımsızlığını qoruyub saxlaya bildi. O bağımsızlıq belə siyasi iqtisadi vəziyyətdən bir aslı bir vəziyyətə düşmüş bir situativ bir dispozisiyada öz yaşantısını davam etdirirdi. Bu bəlkə də 44 günlük müharibəyə qədər belə vəziyyət davam edirdi. Düzdür, son 100 ildə müsəlman ölkələri müharibələr apardı, müstəmləkə vəziyyətlərindən qurtuldular. Amma post müstəmləkə dövrü belə protektorat aslı vəziyyət olaraq qeyri-müsəlman ölkələrindən, qeyri-İslam ölkələrindən aslı vəziyyətdə olaraq qaldılar. 20-ci əsrə baxsaq, Ərəb-İzrail müharibələri, keçmiş Yugoslaviyada müsəlmanlarla xristiyanlar arasında savaşları göstərə bilərik biz. Amerikanın İraqa, Əfqanistana təcavüzünü, Sudandan, müsəlman Sudandan cənubi, qeyri-müsəlman cənubi Sudanın ayrılması, müsəlman İndoneziyadan xristiyan şərqi Timurun ayrıldılması, bütün biz bunlara baxanda, Çeçen müharibələri, bütün biz bunlara baxanda görmüş oluruq ki, müsəlman ölkələri daim o da olmasa əksər vaxtlarda məğlubiyyətə uğradırıldı və kapitulativ və razılaşmaya imza atılmağa məcbur edilirdi. Bu demək olar ki, 20-ci əsrdə biz bunu müşahidə edirik. Bir apatiyada idi İslam dünyası, müsəlman dünyası. Yəni, müsəlmanlar siyasi, iqtisadi, hər bir baxımdan daim uğursuzluğa düçar olurdu. Müsəlmanlar vuruşa bilmir, müsəlmanlar məğlub olur. Çünki onların ağlı yoxdur o texnikaya malik olmaları. Lazımi müqavimət göstərib qalib gəlməyi, iqtisadi, siyasi baxımdan, hərbi baxımdan inkişaf etməyə bilər və bütün günahlar bunların dinlərindədir. Bu cür təbliğat aparıb, müsəlman ölkələrini apatiyada saxlayıb məğlubiyyətə uğradılırdı. Və burada təbii ki, həmən o müsəlman ölkələrində yerləşən 5-ci kolonlar da böyük rol oynayırdı. Yəni, vəziyyət o yerə çatmışdı ki, heç bir tarixində, heç bir hərbi qalibiyyət qazanmayan ermənilər belə bizdən Qarabağı işğal etməyə müvəffəq olmuşdur. Bu, bütün İslam dünyasının olduğu apatiyadan, tənəzzüldən xəbər verdi. Bəli, Osmanlı İslam xilafətinin süqutunun bədəlini elə bir bütün İslam dünyası, bütün müsəlmanlar ödəyirdi. Bu, elə bir müsəlmanlara cavab idi ki, vaxtında xilafətimizi qorumaq lazım idi. Amma təəssüf olsun ki, xilafətin süqutunda elə müsəlmanların da, ən azı sözdə müsəlmanların da əməli olmuşdu. Və bu da bir Allahın cəzası idi müsəlmanlara. Amma 44 günlük müharibədə ilk olaraq bir müsəlman ölkəsi, bir xristiyan ölkəsinə qalib gəldi. Və həmən müsəlman ölkəsi Azərbaycan idi. Və bu bir yenilik idi. Bu müsəlmanlara bir çağırış idi. Bu müsəlmanlara bir mesaj idi. Bir oyanış mesaj idi ki, müsəlmanlar müharibədə qalib gələ bilərlər. Müsəlmanlar müharibədə qalib gəlməyə qadirdilər. Və bu mesajı məhz Azərbaycan verdi. Bu Azərbaycan taleyinə düşdü. Bu da Azərbaycan üçün Allahdan bir verilən bir mesaj kimi də dəyərləndirmək olar. Azərbaycan bütün İslam dünyasına bununla bir nümunə oldu. Və bu ilki məhz Azərbaycan atdı. Düzdür, siz deyə bilərsiniz, Türkiyənin
Kıbrıs'ta barış hərəkatı, Əfqanistanın Sovet Rus qoşunlarının qovması, Çeçenlərin birinci müharibədə qalib gəlməsi. Amma bunlar bilirsiniz, bir dövlətin o biri dövlətə müharibə deyil idi. Bu bir daha çox lokal səviyyədə idi. Çünki Sovetlər Əfqanistana girəndə heç də Əfqanistana müharibə etmək şüarları altında girməmişdi. Əksinə Əfqan xalqına bir dəstək olaraq girmişdi. Rusiya Çeçenistanla müharibədə deyirdi ki, biz antiterror əməliyyatı aparırıq. Türkiyədə Kıbrıs'ta bir barış əməliyyatı apardı, yəni üz-üzə Yunanistanla toqquşmadı. Amma burada 44 günlük müharibəsində və yaxud 2-ci Qarabağ müharibəsində necə istəyirsiniz adlandıra bilərsiniz, bir müsəlman ölkəsi ilə bir xristiyan ölkəsi arasında müharibə getdi və bu müharibəni müsəlman ölkəsi qazandı. Baxmayaraq ki, xristiyan ölkələri 44 günlük müharibədə başda ABŞ, Rusiya, Fransa olmaqla, hər cəhlə Azərbaycanı dayandırmaq istədilər. Və Azərbaycanı ancaq Xankəndiyə 2 kilometr qalmış dayandıra bilmişdilər. Amma bu artıq çox şey dəyişmədi. Nə baxımdan dəyişmədi çox şey? Çünki bu artıq dünya siyasi tarixi, dünya hərbi tarix analoqlarına Azərbaycanın Ermənistan üzərində qabiliyyəti kimi, qələbəsi kimi keçdi. Bir müsəlman ölkəsinin, bir xristiyan ölkəsi üstündə bir qələbəsi və bu bir mesaj olmalıdır İslam dünyasına. Bu Fələstinlilərə mesaj olmalıdır, bu Kaşmirlilərə mesaj olmalıdır, bu Çeçenlərə mesaj olmalıdır və bu digər ərazi baxımdan əziyyət çəkən, işğal altında olan, hələ də bağımsızlığına qazanmayan müsəlman ölkələri üçün bir mesaj olmalıdır. Bu Pakistan üçün bir mesaj olmalıdır Kaşmiri azad etmək yolunda və bu digər müsəlman ölkələri üçün bir mesaj olmalıdır. Yenidən güclənmək üçün, öz baxımsızlığını artırmaq üçün və öz gücünü, qüdrətini ortaya qoymaq üçün və ən əsas da göstərmək üçün də müsəlmanlar qalib gələ bilir yenidən hərb meydanlarında, necə ki əsrlərlə bunu edirdilər. Və bu mesajı, bu ilkini, bu pionerin Azərbaycan rolunu oynadı, bu ilk olaraq bu pioner rolunu İslam dünyası üçün. Məncə Azərbaycanın nümunəsindən istər siyasi, istər hərbi cəhətdən bütün İslam ölkələri bir nümunə olaraq özlərinin dəstiklərini salmalıdır və bu nümunədən öz xeyirlərinə istifadə etməyə bacarmalıdırlar. Tarixdə və yaxud siyasi arenada əsasən müsəlman ölkələri arasında əsasən hindi də bir rəqabət gedir, bir fikir mübadiləsi gedir. İslam bayrağını miladi təqvimi ilə 21-ci əsrdə kim daşıyacaq? Bəziləri Türkiyə deyir, bəziləri İran deyir, bəziləri Səudiyyə Ərəbistanı deyir, Pakistan deyən də var. Amma bilmək olmaz bu qalibiyyət mesajı ilə Azərbaycan bəlkə də İslam bayrağını tam şəkildə daşımasa da gələcəkdə İslam bayrağının daşıyan dövlətin yanında olub bu İslam oyanışında, bu İslam hərəkətində önəmli rol oynaya bilər. Bu 44 günlük müharibənin həm də bu geniş miqyası təkcə Azərbaycanın işğal edilmiş 85% ərazilərini de facto azad etməsi, 15% ərazilərində bir daha de jure özünün olmasını dünyaya göstərməsi deyildi. Bu həmçinin geniş miqyasda İslam dünyası üçün bir oyanış idi, bir mesaj idi, bir revanş idi ki, müsəlmanlar son 100 ildə aldığı məğlubiyyətlərdən revanşlarını ala bilərlər və qalib ola bilərlər. Və ilkin bunun qaranquşu kimi, pioneri kimi Azərbaycan çıxış elədi. Mən bunu bir də həm də Azərbaycan üçün bir Allahdan mesaj və bir Allahdan bir şans kimi dəyərləndirə və Azərbaycan bu şansdan layiqincə istifadə edib, eyfariyaya qapılmadan daha böyük, daha qüdrətli dövlət olma halına gəlib çıxa bilər. Hörmətli tamaşaçılar, təşəkkür edirəm. Fikirlərimlə sizlə görüşmək istədim. Bundan sonra da inşallah aktual mövzular barədə öz fikirlərimizi bildirəcəyik. Hələlik.